Davam edirik. Bakı Peşə Hazırlığı Mərkəzi 100-ə yaxın əlilliyi olan şəxsə peşə kursuna cəlb edib. Kursu uğurla başa vuran şəxslərin işlə təminatına dəstək göstərilib. Əmək ve Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyinin Masallı Sənaye Məhəlləsində yerləşən müəssisəsində təşkil olunan kurslar dərzi və xalçaçılıq istiqamətini əhatə edir. Sadece 6-cı kursdur və bugünə qədər kursları bitirən bu qəbildən olan şəxslər həm müxtəlif müəssisələrdə işlən təminatı həyata keçirilib, eyni zamanda həmin kursu bitirən müdavimlərin bəziləri bu kurslarda müəllim kimi tədris prosesinə cəlb olunub. Həm kurslarda tədris prosesinə cəlb olunması, eyni zamanda müxtəlif sosial müəssisələrdə işlən təminatına Dövlət Məşğulluq Agentliyi tərəfindən dəstək göstərilir.